Salam, hər vaxtınız xeyir kanalımızın dəyərli izləyiciləri, hər birinizi salamlayıram. Bu günləri mən sizlərə hər il miqdə 10 sual, bu tipdə suallar düşür və onların izahını verəcəm. Çalışın kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Eyni zamanda bizim sertifikasiya hazırlaşan müəllimlərimiz üçün iyun ayının son günlərində dərs qruplarımız başlayacaq. Dərslər davamlı şəkildə keçiriləcək. İstəsəniz 051-644-31-54 nömrəsinə yazaraq dərslər haqqında məlumat əldə edə bilərsiniz. Keçək birinci suala. Hər ilmik sualların içərisində bu tipdə suallardan olur. Birinci sual. Ədədi 45-ə böldükdə alına bilən mümkün qalıqların cəmini tapın. Birinci sualımız hansı düsturla həll olunacaq? Onu izah verəcəm. N vurulsun. N minus 1 bölünsün 2 düsturla. Bərabərdir. 45 deyirsə, 45 deyirsə, 45 deyirsə, 45-i vururuq. Vurulsun. 45 çıxılsın 1, bölünsün 2. Bu da eləyir 1980, 1980 bölünsün 2-yə, 2-yə bərabərdir 990. 990. Demək, ədədi 45-ə böldükdə alına bilən mümkün qalıqların cəmi 990 oldu. Bu düsturu bilirsinizsə, qalıqlar həmişə böləndən kiçik olmalıdır. Yəni 45 deyirsə 45-dən kiçik olmalıdır. Bu düsturla rahat həll eləyə biləcəksiniz. Sonra keçək növbəti sualımıza. İkinci sual. İkinci sualımız belədir. A plus 13 bərabərdir. B plus. Buradakı sual izah verirəm. B plus 9 bərabərdir. C plus 17 bərabərdir. D olarsa A, B, C, D. Azalan sırayla düzün. Yadınızda saxlayın ki, hərfimizin yanında heç bir rəqəm yoxdursa, həmin hərfimiz ən böyük ədəd deməkdir. Burada hansı hərfin yanında rəqəm ədəd yoxdur? D-də. Demək, birinci olacaq D. Sonra. İkinci, azalan sırayla deyir də, böyükdən kiçiyə doğru düzməliyik. İkincisi, baxırıq, hərfimizin yanında ən kiçik ədəd hansıdırsa, o bizim D-dən kiçik ədədimizdir. A plus 13, B plus 9, C plus 17. Bunların içərisində B plus neçəni götürəcəyik? 9-u, yəni B-ni götürəcəm. D-dən kiçik B-dir. Növbəti də isə B-dən kiçik ədədi tapıram. A. Deməli, bir də qaldı C. Sonuncu da C. D, B, A, C. Azalan sırayla dedi düzün. Bu qaydada düzdür. Bu tipli misalların bölməsi ilə plusu eyni qayda ilə həll olunur. Yəni, bölmədə də bu tipli misallar verərsə, bu qayda ilə həll olunacaq. Keçirik neçənci? Üçüncü sualı. Üçüncü sualımız sutka məsələlərinə aiddir. Deməli, deyir ki, 2 sutka 18 saat 240 dəqiqə. Üzərinə gəlsin 3 sutka 16 saat 180 dəqiqə. Bax, buradan yazıram. 2 sutka 18 saat 240 dəqiqə. 18 saat 240 dəqiqə. Sonra deyir 3 sutka 3 sutka 16 saat 16 saat 180 dəqiqə. Gəlin toplayaq. 240 dəqiqəni çeviririk saata, 60-a bölsək, bura olacaq 4 saat, bura olacaq 3 saat. 3 üstə 4 7 saat eləyir. Bura oldu 7 saat. 18 üstə də 16 34 saat. 2 sutka isə 3 sutka da gəlir 5 sutka. İndi 5 sutka, bir də bunu çevirmə aparacaq. Demək, 34 saatin içərisində 1 sutkamız var. Qaldı 10 saat, bu da 7 saat. 17 saat
5 sutka da 1 sutka, 6 sutka. Düzgün cevabımız olur. 6 sutka 17 saat. Demek sonra keçirik növbəti suala. Buranı təmizləyək. 4-cü suala. 4-cü sualımız belədir ki, 7 üstü 67 ədədinin sonu hansı rəqəmlərdir? Biz bu tipli misallar üçün bundan əvvəlki video izahlarımızda, sınaqlarımızda bu qaydalar haqqında danışmışıq ətraflı. Yenə də ətraflı izah verəcəm. Əgər ki, bak, birincisi 7-nin üstü 1, 7 eləyir. 7-nin üstü 2, 49 eləyir. 7-nin üstü 3, 343 eləyir. 343. Və aşağısını yazmıram artıq. Növbətisin yazsaq, yenə də 4 periyoddan bir də, bu ədədlərimiz dəyişir, təkrarlanır. Və ona görə 67-ni bölürük 4-ə. Düşür 16, qalıq qalır 4, qalıq qalır 3. Üzr sayın 3. Həmin o qalığa görə buradakı üstü qüvvəti götürür. 7-nin üstü neçə eləyir? 343. Deməli hansı rəqəmlə bitəcək? Sonu 3 rəqəmi ilə bitmiş olacaq. Keçək növbəti sualımıza. 5-ci sualımıza. 5-ci sualımız yazın burada ədədi. Verilmiş ədəddə 4 və 4 və 2 rəqəminin mərtəbə qiymətlərinin cəmini tapın. Bax buranı 4 işarələyirəm, bir də 2-ni işarələyirəm. Demək mərtəbə qiymətlərinin cəmini soruşur. 4-dən sonra 1 2 3 4 0. Yəni vururuq 10.000-ə. Oldu 40.000. 2-də durub yüzlüklər mərtəbəsində. Olacaq 200. 0, 0, 2, 40.200. Düzgün cavabımız olacaq 40.200. Növbəti 5-ci sual. İzah verdik 6-cı sual. Deyir ki, Kater çayın axını ilə sürəti 26 km böl saat, axına qarşı sürəti isə 18 km böl saat olarsa, Katerin durğun sudakı sürətini tapın. Biz bu tipli misallarda necə tapırıq? Katerin axını ilə verib burada. Yəni V bərabərdir. V Kater bərabərdir 26. Axın ilə 26-dır. Axına qarşı da 18-dir. Axın ilə veribsə, axın əksinə də veribsə, çayın sürətini tapmalıyıq, sonra durğun sürəti. 26 üstə gəlirik 18-i. Bölürük. 26-dan çıxırıq 18-i. Hər ikisini veribsə, yazırıq burada 26 çıxılsın 18 bölünsün 2. Bərabərdir 8, 8-i də 2-yə böləndə 4. Demək 4 çayın sürətidir. Bizdən deyir ki, Katerin durğun sudakı sürətin. Ya 18 üstə 4 gələr, 22 elər, ya da ki 26-dan 4 çıxarıq, yəni 26 çıxılsın 4 bərabərdir 22. Bu nədir? Katerin durğun sudakı sürətidir. Sonra keçirik 7-ci suala. Aha. 7-ci suala. Deyir ki, 2 pişik 2 saata 2 sıçanı yeyir, 8 saata 6 pişik neçə sıçan yer? Bunun üçün qayda həmişə yazırsınız. İşçi, işçi, zaman, bir də iş. Və nə edirik burada? İşçi 2 pişikdir, zaman 2 saatdir, 2 də sıçandır. Sonra 8 saat zamanın altına yazırıq. 6 pişik də işçinin altına yazırıq. X bizə nə lazımdır? İşi tapmaq. Çarpaz vururuq. Yəni 2 vurulsun, 2 vurulsun, x bərabərdir. 6 vurulsun, 8 vurulsun, 2. 2 ilə 2 ixtisar gedir, 8 ilə də 2 ixtisar gedir. X bərabərdir 6, 4-ün 24. Demək, neçə sıçan yiyəcək? 24 sıçan yemiş olacaq. Sonra keçirik 8-ci suala. 8-ci sual. Deməli, düzgücalı formasında olan otağın uzunluğu 8 metr, eni isə 6 metr. Bu otağın hər tərəfindən
2 metr boş olmaqla xalça sərilmişdi. Boş xalçanın sahəsini tapın. Boş qalan sahəni bizdən soruşur. Bax, 8 metr uzunluqdur, 6 metr də eni. Demək, hər iki tərəf deyəndə bu qaydada 2 buradan kəsirik, 2 buradan. 2 buradan, 2 də buradan kəsirik. Birinci bunun ümumi sahəsi neçədir? 6-nı vururuq 8-ə. 6 vurulsun 8, bərabərdir 48. Sonra 6-dan çıxırıq, hər tərəfdən 2 çıxanda 2, 2, bərabərdir 2 qalacaq. 8-dən də hər tərəfdən 2, 2 çıxsaq 4 qalacaq. İndi 2-ni vururuq 8, 2-ni vuracaq 4-ə, bərabərdir 8. Ümumi sahə nə qədərdir? 48. 48-dən də 8 çıxırıq, qalır 40. Boş qalansa 40 kvadrat olacaq. Növbəti sualımız 9-cu sualdır. 9-cu sualda izah verəcəm. Deməli. Aha. Deyir ki, 9-cu sualda qarışqa uzunluğu 40 metr olan bir ağac üzərində gündüzlər 6 metr yuxarı qalxır, gecələr 2 metr aşağı sürüşür. Qarışqa neçə gündən sonra ağacın sonuna çatar? Ümumi nə qədərdir? 40 metrdir. 40-dan çıxırıq, sonuncu gün qalxacaq olanı 6 metrin qalır 34 metrə. Sonra deyir ki, 6-dan da çıxırıq 2-ni qalır 4 metrə bunun qazancıdır. 34-ü bölürük 4-ə, 34-ü də 4-ə böləndə 8 dəfə düşür, bir də qalıq qalır. Əgər qalıq qalırsa, üstünə 1 gəlir, onun növbəti gün, yəni 9 gün. Bir 9 gün, bir də bir axırıncı gün çıxıra da geri sürüşmür. 9-un üstünə də gəlir 1-i, 10 gün. Qarışqa neçə günə xilis olacaq? 10 günə. Əgər ki, böldüyünüz zaman qalıq qalırsa, növbəti günü götürmüş olacaqsınız. Sonra keçirik 10-cu suala. 10-cu sualımızda deyir ki, 1-dən 232-yə qədər ədədləri bir-birinə vurduqda hasil neçə sıfırla qutarır? Yəni, 1-dən 232-yə kimi. Biz nə edirik? Əgər ki, ədədimizin içərisində neçə 5 varsa, bir o qədər sıfırla bitəcək. Yazıram buradan 232 bölünsün. Bölünsün 5. 232-ni 5-ə bölürük. Düşür 46. Qalıq bizə lazım deyil. Qismət yenə 5-ə bölürsə, bölürük 5-ə. Düşür 9. 9 5-ə bölünsə, bir də bölürük 5-ə 1. Və qismətləri toplayırıq. Buradan toplayaq 46, üstünə gəlsin 9, üstünə gəlsin 1. Bu da eləyir 56. Demək, neçə olacaq düzgün cavabımız? 56. Hər il miqdə bu tipli suallar düşür. Çalışın video izaha baxın, kanalımıza abunə olun və hər bir video izahdan xəbərdar olarsınız.